Salam kanalıma xoş gəlmisiz. Bu gün sizlər ilə cilaxlı piroq resepti paylaşacam. Çox yumuşaq alınır, dadlı olur və tez-tez hazırlaya biləcəyiniz asan bir reseptdir. Xəmirini hazırlamaq üçün çırpma qabına 2 yumurta və 1 stəkan şəkər tozu əlavə edib mikserlə ağarana 2 qat artana qədər qarışdırıram. Mikserin ən yüksək dərəcəsində 200 dəqiqəyə qədər qarışdırıb üzərinə bir stəkan süd, bir armudu stəkan, yəni 100 qram duru yağ və bir çimdik duz əlavə edirəm. Təkrar mikserin aşağı dərəcəsində 1 dəqiqəyə qədər qarışdırdım. Qeyd etdim ki, istifadə etdiyiniz ərzaqlar otaq temperaturunda olsa daha yaxşı olar. İndi yavaş-yavaş un əlavə edirəm. Əvvəlcə 2 stəkan un əlavə etdim. Üzərinə bir paket qabartma tozu və bir paket vanil tökdüm. Qabartma tozunun keyfiyyəti azalmasın deyə əvvəl un ilə qarışdırıb daha sonra duru mayelərlə qarışdırdım. Çox dur olduğu üçün bir stəkan un daha əlavə etdim. Ümumilikdə 3 stəkan undan istifadə etdim, amma hər zaman dediyim kimi, südün yağlılığından, yumurtanın böyüyünə asılı olaraq o miqdarı da çox az arta və ya azalə bilər. Mixerin ən aşağı dərəcəsində qarışdırdım. Belə axıntılı, çəkx xəmiri kimi bir xəmir əldə olunmalıdır. Videonu sürətləndirmədən qatılığını da göstərim. Kənarlarına və altına yağlı kağız serdiyim, diametri 24 santimetrlik olan tort tavasına xəmirin hamısını tökürəm. Tort qəlibi yoxdursa, adi yapışmaz diametri 22-24 santimetrlik olan tavalardan və ya borcamdan da istifadə edə bilərsiz. Əvvəlcədən qil astları yuyub tumunu çıxardım. 200 qram qil astdan istifadə etdim, amma düzdüyünüz formadan aslı olaraq miqdar dəyişə bilər. İstədiyim formada az boş yer saxlayacaq şəkildə xəmirin üzərinə qil astları düzdüm. Əvvəlcədən qızdırdığım 170 dərəcəli sobada 6 üst rejimdə təxminən 35-40 dəqiqəyə qədər bişirirəm. Bişmə vaxtı sobanın marka və formasına görə də dəyişə bilər. Qilas olmayan xəmir olan hissəsini çöp ilə yoxladım və çöp də təmiz çıxdı. Deməli, içi də yaxşı bişib. Soyandıqdan sonra qəlibindən çıxarıb kənarındakı və altındakı yağlı kağızı qopardıram. İstəyinizdən aslı olaraq üzərinə şəkər pudrası səpərək də servis edə bilərsiniz. Mənim gözümə belə daha xoş gəldi, ona görə üstünə heç bir şey səpmədim. Çox dadlı kekdir, tez hazırlanır, yumuşaq olur, qilaslar da xüsusi ləzzət qatır. İçində qətiyən xəmirlenme olmaz, sevimli piroqlarınızdan birinə çevriləcəyinə əminəm. İnşallah siz də hazırlayıb nəticəni mənimlə paylaşarsınız. Bu qədər videonu bəyənməyi və kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun, Allahə əmanət olun.